Azərbaycan ordusunun zabiti, en saylı hərbi hissənin tabor komandiri, vətən müharibəsinin iştirakçısı Mayor Talih Alcəfərov və hərbiçi dostları Naftalan şəhər polis şöbəsində bir neçə saat saxlanılıb. Şöbədə olarkən onlar döyülüb və təhqir ediliblər. Bu məlumatı hüquq müdafiəçisi Rüfət Səfərov öz Facebook səhifəsində paylaşıb. Zabit bildirib ki, 16 iyul 2024-cü ildə Naftalan şəhərində kafedə hərbiçi dostları ilə məclisə toplaşıblar. Dağılışdıqdan sonra kafedən çıxanda dostlarının yaxınlıqdakı mağazanın qarşısında mülki geyimli şəxslər tərəfindən maşına tərəf sıxışdırıldığını görüb. Həmin mülki geyimli şəxslər özlərini Naftalan şəhər polis şöbəsinin əməliyyatçıları kimi təqdim ediblər. Onlara burada ilk dəfə gördüklərini, buna görə də şöbəyə getməli olduqlarını deyiblər. Şöbədə isə onlarla təhqiramiz tonda danışıblar. Çənə nahiyəsinə zərbə endirib yerə səriblər. Yerdə onu təpikləyib döyüblər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi də məlumat yayıb. Məlumatda bildirilir ki, iyulun 16-sında gecə saatlarında Naftalan şəhər ərazisindəki marketlərdən birinin qarşısında Mercedes markalı avtomobillə bir qrup şəxs sərxoş vəziyyətdə ictimai qaydanı kobud surətdə pozub. Ərazidə xidmət aparan polis əməkdaşları onları nizam, intizama dəvət etmələrinə baxmayaraq, avtomobildə olan Ayaz Cəfərli, Elvin Muradov, Ruslan Səfəraliyev, Talih Alcəfərov və Nihat Quliyev özlərini vətən müharibəsi iştirakçısı olduqlarını əsas gətirərək, ictimai yerdə söyüş təhqirlə müşahidə olunan qanunsuz əməllərini davam etdirib. Əməllərin araşdırılması üçün Naftalan şəhər polis şöbəsinə gətirilən zaman Cəfərli və Alcəfərov qeyri-adekvat əməllərini davam etdirərək polis əməkdaşlarının xidmətinə mane olublar. Həmin şəxslər sərxoşluq müayinəsindən keçirilən zaman Cəfərli, Muradov və Səfəraliyevin orta dərəcəli sərxoş olmaları müəyyən edilib. Qeyd olunanları nəzərə alaraq diqqətə çatdırırıq ki, adları çəkilən vətəndaşların əməlləri ilə bağlı yayılan iddialar həqiqəti əks etdirmir. Polis əməkdaşları qanunla müəyyən olunan vəzifələri icra edib. Onların əməlləri ilə bağlı Naftalan şəhər polis şöbəsinin istintaq qrupunda araşdırmalar davam etdirilir deyə məlumatda belə vurğulanıb.